Aha, biz artıq canlıdayıq. Salam dostlar, Fem Talk'un növbəti buraxılışında hər birinizə xoş gəldik. Bugün bizlə Agile Coach, Turning Fork'un founder'ı, təsisçisi, qadın təsisçisi Dilarə xanım bizdəndir, Dilarə Rüstəmzadə. Bugün biz Dilarə xanımla müzakirə eləyəcəyik Agile Management sistemi və onun üstünlüklərini. Mən bilirəm ki, bizim auditoriyadan bu haqda çox maraqlı olan izləyicilərimiz var. Hansı ki, neçə gündür suallar verirlər bizə ki, tədbir nə vaxt olacaqdır və bugün biz artıq başladıq. Elə isə gəlin başlayaq. Dilarə, xoş gəlibsən. Salam, tamını salamlayıram. Çox sağ olun. İlk öncə siz də Nəzri xanım təbrik edirəm. Çox gözəl bir təşəbbüsü Femtech olaraq. Bizim toxunacağımız mövzu Agile layihə idarə edilməsi üzərindəndir. İlk öncə demək istəyərdim ki, bu mövzu haqqında çox şadam ki, bizim ölkədə də artıq başlayıb söz-söhbətə getməyə, artıq şirkətlər başlayıb müəyyən tətbiqlər aparmağa, uğurlar qazanmağa, müsbət tərəflərini görərək. Ona görə bu barədə biraz daha bünövrə verici məlumatları çatdırmaq istəyirəm ki, çünki dərinliyinə getməklə bu mövzu bitməz. Ona görə mən çalışacağım ki, bizim auditoriyadan tanışam təqribən. Ona görə çalışacağım ki, kitab cümlələrinə yox, anlaşılan dildə, öz təcrübəm əsasında, praktiki əsasda uyğun məlumatları çatdırım. Kimdə hansı bir sual yaranarsa mütləq şəkildə qeydlərini aparsın. Müəyyən dediyim informasiyadan sonra onları dinləməyə və cavablandırmağa çalışacağım. Əslində, Dilara, belə doğru vurguladınız ki, bu mövzu bizim bir 30 dəqiqəlik, 20 dəqiqəlik olacaq bir Femtalk daxilində izah olunacaq mövzu deyil. Bu mövzu çox dərin mövzudur. Və mən çox şad olaram ki, mən əminəm izləyicilər də çox istəyərlər. Bəlkə biz növbəti biz bu mövzunu daha dərindən bir seminar şəklində verərik. Çox şad olarıq, konkretləşdirib, yəni xüsusi bölmələrini, hər birini siz tərəfdən elə bir session kimi verərik. İndi isə daha ümumi şəkildə bizim hər növ, hər kateqoriyadan olan iştirakçılar, izləyicilər var. Onların başa düşəcəyi, onlara aydın olacaq dildə gəlin müzakirə edək bu mövzunu. Elə isə başlayaq. Ümumiyyətlə, agile management nədir? Agility nədir? Agility nədir? Siz bunu öz sözlərinizlə necə izah eləyərdiniz? Okay, biz növbəti session kimi sizinlə razıyam. Eləmək olar, heç bir problem yoxdur. Mövzu çox dərindir, ona görə ilk öncə bir project managerin, project leaderin agile keçməsi üçün ilk növbətə agile mindset-in mən tanış olması lazımdır. Yəni ki, o düşüncə tərsi onda birinci oturmalıdır ki, daha sonra onu tədbiq edə bilsin. Ona görə mən bugün o mövzuya toxunacağım. Bir komanda daxilində ümumiyyətlə biz agile gələndə, agile-da idarə etmə formasında management deyilən anlayış yoxdur. Manager deyə bir rol yoxdur. Biz artıq bu idarə etmə forması vasitəsilə qaşımızı yuxarı qaldırıb, kimisə başının üstündə ona əmrlər vermirik. Əksinə deyim ki, agile tələb eləyir agile coachdan ki,
sən ona xidmət göstərməlisən. Biz artıq başlamışıq öz komandamıza xidmət göstərməyə. Çayınacan konfesini necən aparırıq ki, təki layihəniz uğurlu olsun. Agile Project Management metodunda tələb edir ki, işlək produkt ortaya çıxardaq. Bizim məqsədimiz, fərqi yoxdur, hansı bu agile metod olsun və yaxud yox. Əsas məqsəd layihə idarə etməsinin sözsüz ki, bir layihənin uğurlu şəkildə ortaya çıxmasıdır. Layihənin uğurlu olması üçün, xüsusilə də IT layihələrin uğurlu olmasında müxtəlif növ söhbətlər getdi, düşüncələr ortaya çıxdı və axır ki, belə bir metod, agile forması ortaya atıldı və şəxsən mənim tədbiqlərimdə, praktikada öz sözünü deyir, daha uğurlu olur. Agile ilə tanış olmamışdan qabaq hamımız biz waterfall üsulu ilə gedirdik. Bu deməkdir ki, biz layihəni icra edəndə nə edirik? Layihə icra edilmək üçün gedirik müştəriyə, hansı bir customer-dan uyğun onun istəklərini eşidirik, dinləyirik, müəyyən bir skop çıxardırıq, o skopu uzun-uzadı müzakirə eləməmişdən qabaq, artıq başlayırıq nələrsə yazmağa, müəyyən dokumentasiyalar, sənə, sünnət hamısı hazırlanır filan, bunlar çəkir həftələr, günlər demirəm. Bu çəkir həqiqət həftələr, bəzini görsün ki, layihə həcminə asılı olaraq aylar belə çəkə bilər. Bu dokumentasiya hazır olub qutarandan sonra biz başlayırıq dizayn işlərinə, düzmü? IT layihələrində biz bunu dizayn edirik. Dizayn edəndən sonra front-end işi, back-end işi demişkən filan bir server oturtması və axırda bunu təqdim edirik bizdən bunu tələbkara, uyğun stakeholder-a ki, buyur, bu sənin bizdən istədiyin idi. 5 ay qabaq. Biz səninlə görüşmüşdük və sən bizdən bunu istəmişdin. Və o baxır və 99% o buyla razılaşmırdı ki, siz məni səhv anlamışsınız. Mən bunu nəzərdə tutmurdum və yaxud aradan çox uzun bir müddət keçdiyinə görə artıq mənim tələblərim dəyişib, bazar tələbatı dəyişib. Mən artıq bu funksionallığı yox, bunu istəməliyəm, çünki 5 ay ərzində mənim rəqibim ortaya bazara bir produkt çıxartdı. Mən artıq onun üstün olmalıyım, mən artıq bunu da istəyirəm və bu gedir uzun-uzadı bir proses və nəticədə öncədən danışılan məbləğ və öncədən danışılan müddət ərzində uyğun layihə təqdim olunmur və nəticə istər biznes, istər layihə uğursuz olur. Məhz buna görə biz Agile-a keçməli olduq. Agile bizə nə deyir? Agile bizdən tələb edir ki, sən uğurlu olmaq istəyirsənsə, sən ilk öncə proyekti fikirləşməlisən. İşli proyekt nədir? Proyektin alt proyektləri bölmək lazımdır. Proyektin müəyyən bir value-su olan hissəsindən başlamaq lazımdır. Biz adətən deyirdik, müəyyən məsəl üçün bir web saytı, bir mobil tətbiqi deyəcəm. Biz harasından başlayırıq? Çox güman ki, mənim ilə proqramistlər deyişidir. Biz başlayırıq qeydiyyat. Qeydiyyat. Biz deyirik qeydiyyatdan keçirik. Qeydiyyat userın çıxa biləcəyi bu tətbiqdən, bu layihədən istifadə etməsinin ən birinci yolu addımı ola bilər. Amma bu icraçının bu biznesi görənin ilk addımı olmalı deyil. Bu proyektin ən valuable hissəsi hansıdırsa, ən çox dəyər verən, yəni ki, əsas məqsədi nədirsə, ən çox dəyər verən hissəsi hansıdırsa, ondan başlamaq lazımdır. Çünki ən böyük hissəsi odur, ən əsas hissəsi odur, ən çox pul gətirən hissəsi odur. Ən çox riskləri olan hissə odur. Ən çox riskləri olduğuna görə hissə olduğuna görə biz ondan başlayırıq ki, biz o riskləri daha əvvəldən görək və daha əvvəlcədən yolun başındaymışkən biz onları artıq öhdəsindən gələk, uyğun addımlar ataq, uyğun komanda uyğunlaşdırılması ona görə eləyək. Yəni bütün işlərimizi o risklərə görə, o
daha değerli hissini veren bir sprint amacı var. O hisseye göre eriyek ki bizim sonraki yolumuz daha rahat, daha necə deyelim, bir başı yuxarı olsun. Ona göre biz əcal ile gedəndə daha bizə dəyər qatan bir hissədən, layihə hissəsindən bir yola çıxırıq. Ümumiyyətlə, biz əcail ilə yola çıxanda, bir layihəyə başlayanda nə edirik? Biz əvvəlcə çalışmalıyıq ki, əcail düşünə bilək. Ən birinci addım odur. Mən görürəm, şahid olmuşam ki, hamı oxuyur əcail haqqında. Bir dənə ağ lövhə yapışdırır divara. Bir dənə də stik yapışdıran o lövhələr. İyi rəngbərəng ağızları düzür ora boydan boya müəyyən bir adımlar, o toolslardan istifadə edir. Yəni, əcailin tələb etdiyi toolslar. Və salam. Bunu adını qoyur ki, mən şirkətdə və yaxud mən öz layihəmdə əcail tətbiq edirəm. Ondan sonra müəyyən layihənin ortasına can o adımlarla gedir və o hesab edir ki, o düzgün edir. Çünki ona rahatdır, əcailin tuğusları imkan verir o rahatlığa və ortada o qırılır. Deyir ki, yox, bu mənə yaramadı, bu... Biz növbət öncəki metoda geri qayıdır. O və o hesab edir ki, Agile Project Management onun layihəsinə uyğun gəlmədi. Amma çox təəssüf edirəm dostlar. IT layihələrində Agile-ın tətbiqi düzgün olarsa, uğursuz olması 0%-ə bərabərdir deyə bilərəm. Ümumiyyətlə, biz İlk öncə həmin bu toolslardan qabaq, ilk öncə bu əcəl düşüncə tərzini özümüzdə kimdə layihəni aparan, menedjerdirmi, özünüzdə menedjermi deyirsiniz, coach, nə istəyirsiniz, leader ən əsas, servant leader anlayışı var, yəni xidmət edirsiniz. Sən, bizdə bizim məqsədimiz nədir, bizim vəzifəmiz nədir layihə menedjerlərinin? Layihəni təhvil vermək. Mən layihəni təhvil verirəmsə, mən uğurlu qadıram. Verə bilmirəmsə, uğursuz qadıram. Ona görə, ilk öncə o əcal düşüncə tərzini özümüzdə oturtmalıyıq. Əcal düşüncə tərzi nədir? Əcal düşüncə tərzi odur ki, sən işlək produktu verməlisən, tez-tez müştərilərlə görüşməlisən, sən bilməlisən, haçan görüşməlisən, neyi müzakirə edə bilərsən, neyi yox. Hər bir görüşün, hər bir zamanın bir dəyəri var. Ona görə, burada deyək ki, birinci düşüncə tərsini özünü otuzdur. Sonra başda eləməyə, başda o toolslardan istifadə eləməyə. Bax ki, hansı tool sənin işinə yarayır, hansı yox, hamısını bir ora yığmaq lazım deyil. O rəngli kağızla sənin işinə yaramırsa eləmə, bu məcbur deyil. Yəni ki, sən deyəsən, kəndən acayət tətbiq edirəm. Ondan sonra artıq sən bunu da eləyəndən sonra, artıq tuğlardan da istifadə eləyəndən sonra başlayırsan ətrafındakilər təlimləndirməyə. Ətrafındakilər bu özgələri deyil, bu sənin şirkət daxilində sənin işi və sənin layihəyə və yararlı ola biləcək şəxslərdir. Yəni sənin komanda üzvlərindir. Sən bir menedjer, bir lider olaraq özündə birinci növbədə əcal o mindset özündə oturtdun. Toolslarla tanış oldun, sənə uyğun olan toolları seçdin, daha sonra timivi öyrətdin ki, bu əcal nədir. Ondan sonra bir dənə proyekt seçirsən və deyirsən ki, okey, məncə biz hazırıq və biz başlayırıq əcailla getməyə. Ona görə də əcail olmaqla əcailı tədbiq etmək arasında böyük fərq var. İnandırım sizə, əgər siz özünüz əcail olmasanız, əcail tətbiqində böyük uğursuzlara çox təəssüf ki, gəlib çıxacaq. Burada o zaman sözünüzü bəsindən kəsib bir yeri gəlmişkən bir sual vermək istəyirəm. Bəs izləyicilər bu vaxt qədər yəni baxdılar
onları maraqlandıran Agile'ın üstünlüklərindən biraz danışdıq ki, belədir, belədir. Bəs bu Agile mindset'i necə biz inkişaf etdirə bilərik? Yəni bunun üçün hər hansı bir yollar var mı? Yoxsa biz hər hansı bir sizin kimi bir koçlara üst tutmalıyıq. Hər adam, hər bir individual, indi mən kompaniyaları nəzərdə tutmuram, individual olaraq Agile mindset'in inkişafında biz özümüz də şəxslər olaraq bunu necə inkişaf etdirə bilərik? İnkişaf elətdirməyin yolu kitabdır. Məhz mindset'in 30'dur olması ilə bağlı. Müəyyən bir videolardan, kimlərinsə bir praktikasını dinləməklədir. Mindset'i 30'durmaq üçün biz özümüzdə bəzi şeyləri qəbul etməliyik və onu artıq oturtmalıyıq ki, bu artıq belədir. Bizdə daha öncə, məsəl üçün, layihənin kostu, yəni bir pul dəyəri və zamanı daha öncəki metodlarda bizə dəyişkən idi. Layihə şişir, biz qiyməti ona görə artırırıq, zamanı ona görə artırırıq. Skop isə, yəni ki, layihənin skopu isə dəyişilməz qalırdı. Bu artıq Agile'da isə bu tamamilə fərqli cürdür. Agile deyir ki, biz IT layihələri işi görürük. Tutaq ki, mən IT-yə fokuslanıram, amma Agile təkcə IT layihələrində tətbiq olunur. IT layihələri müəyyən bir dəyişikliklərə razılaşmalıdır. Onlara normal qəbul etməlidir. Ona görə biz hər hansı bir change request gələndə biz ona öncədən hazırlıqlı olmalıyıq. Həm vaxt baxımından, həm cost baxımından. Ona görə də bizdə artıq Agile layihələrində əksinə cost və time sabit qalır. O dəyişilməzdir. Çünki əvvəlcədən sən onu nəzərə almasan, artıq təcrübəli bilirsən, sən bilirsən ki, sən IT layihəsi götürmüşsən və burada dəyişikliklər ola bilər, müəyyən bir şeylər dəyişə bilər. Bu normaldır. Lakin skopumuz isə dəyişkən olacaq. Yəni ki, cost və time sabit durdu, skop dəyişkəndir. Bunu bax, bir dənə bu üç bıçağı da, bu triangle biz özümüzdə qəbul edə bilsək, biz artıq yolun yarısını qət etmiş olduq. Yəni ki, bizim skopumuz dəyişkən olduğu vaxtda biz nə edirik? Biz Agile yola çıxanda, daha öncəki versiyada dediyim kimi biz bütün məlumatları alırdıq, 5 aydan sonra nə ki görüşdük, onu göstərdik, bunu artıq belə eləmirik. Bizim mindsetimiz bizə yol verməlidir ki, biz həmin bu böyük proyekti kiçik-kiçik işlək dəyər qatan bir hissələrə bölürük. Hər bir hissə dediyim kimi işlək olmalıdır. Yarımçıq işə yararsız bir şey olmur. Bu həmin bu sprint bölgüsündə də bəzi uyğunsuzluqlar görmüşəm müəyyən bir layihələrdə. Ona görə bunu vurğulayıram. Bizim sprintlərimiz sprint deyilər bu dediyim hissələrə. Misalımızın üzərindən gedəcəm. Bu 5 aylıq layihəmizi biz 2, maksimum 4 həftəlik hissələrə bölürük. Həmin bu 2 həftəlik hissələrimiz sprint deyəcəm. Bu sprintlərimiz işlək bir şey olmalıdır. Və o bir şey dediyim product backlog-a yığılır. Həmin bu sprintlərin olduğu hissə product backlog anlayışı ilə deyəcəm bundan sonra. Bu product backlog-u idarə edir product owner. Product owner kimdir? Product owner həmin bu öz dilimizdə deyəcəm, layihəni istəyən adam, layihəni kim ki sizdən istəyir, o adamdır. Amma həmin o adam o istəklərini sıralamağı bacarmalıdır. Yəni ki, o dəyər qatan hissə daha çox ilk prioritetini yüksək tutur və prioritet aşağıya gedən minimum dəyər qatan hissəyə gedir, o product backlog-u düzür. O product backlog-dakı olan hissələr dediyim kimi 2-4 həftəsi icrası 2-4 həftədən çox olmayan hissələrdən ibarət olur. Hər dəfə icraçı ilə icraçı komanda ilə bu product owner görüşürlər, bu sprintləri sprintin növbəsi çatdı, onlar görüşürlər, onu müzakirə edirlər.
dahilinde biznes tarafıyla icraçı komanda ne kadar testsiz vaxtında onlar görüşseler, bu həm sprintin və ümumilikdə layihənin uğurlu olmasına təminatdır. Ümumiyyətlə, Əcəl bizə deyir ki, şəxsiyyətlər və əlaqələr bizim müəyyən bir tullardan istifadə etməkdən daha üstündür. Və daha öncə dediyim kimi, biz ki, vaxt sərf edirdik, kağızları, texniki tapşırıqlar yazırdıq, plan bir məkan. Bunları deyir ki, yaz, əgər istəyirsən sən, yazmaq yaxşıdır, amma ki, bunu çox minimum saxlamaq lazımdır. Çünki biz müştəri ilə danışanda, ondan informasiyanı hər dəfə görüşəndə, mən öz təcrübəmi deyəcəm, biz bir sprint götürürük və bir hissə götürürük, deyirik ki, okey, biz filan modulu indi hazırlamağa çalışırıq. Gəlin bunu müzakirə edək. Hər müzakirə gününün sonu deyirik, biz eşidirik ki, biznes tərəfdaşları tərəfindən ki, bu son məlumatdır. Biz bunu istəyirik. İnanırım sizi. Üstünə 24 saat sonra keçdəndə, biz təkrar görüşəndə ora minimum 5-10 yeni fikirlər gəlir. Ona görə biz o sprinti başlayana qədər bu görüşlərin sayı nə qədər çox alarsa, nə qədər çox informasiya biz öncədən alarsaq, ondan sonra o sprinti təqdim edəndə biz daha az məlumat alacaq ki, həm bunun burasını da dəyişmək lazımdır. O dəyişimində artıq biz növbəti sprint atırıq, həm sprint daxilində dəyişmək, çünki sprintin vaxtı və tərkibi skopu dəyişilməsi. Ona görə ən başlayacağı, əgər siz mən dinləyirəm, düzgün başa düşdüsə, bizim ən böyük hədəfimiz işlək bir layihə, işlək bir o sprintin özünü deyəcək. Əgər sprinti işlək halda təqdim edə bildinsə, o deməkdir ki, sənin o məsəl üçün layihə 10 hissəyə, 10 sprintə bölünsə, onda biri artıq uğurludur. Və sən hər sprintin uğurlu olmasına fokuslananda, bütün layihəyə yuxarıdan aşağı yox, hər sprintin uğurlu olmasına fokuslananda, onda nəticə etibarilə layihəyə vaxtında danışılan büdcə daxilində öncədən qurulmuş komanda ilə uğurlu başa çatır. Ümumiyyətlə, əcəl layihələrində layihənin dəyəri işlək bir layihədir. Yəni ki, işlək bir working software deyilən. Bu, ən başlıca dəyəri işlək bir şey olmalıdır. Və biz customer, bir müştərini razı salmaq üçün ona nəsə görsətməliyik. O 5 ay oturub gözləyəndə o artıq başlayıb nələrsə düşünməyə və yaxud 5 ay ərzində onun altına o qədər şey gəlir ki, o onu destir, onu destir, ona görə layihə şişir, şişir və bitmək bilmir. Bu səbəbdən istər icraçı tərəfdə narazı qalır, istər tələb eləyən tərəfdə narazı qalır. Ona görə hər iki həftədən bir siz ona işlək nəsə görsədən də o da razı qalır, həm də komentariyalarını bildirir və siz o komentariyaları nə qədər tez eşidirsinizsə, nə qədər tez vaxtında onu qəbul edirsiniz və tədbiq edirsinizsə və təkcə eşitməni yox, onu tədbiq edəmək lazımdır, işləmək lazımdır. Onu tədbiq edəndə nəticə etibarilə sizin layihəniz də qarşı tərəfi razı salmış olur. Bundan başqa, daha öncə də qeyd etdiyim kimi, dəyişikliklərə necə deyərlər, uyğunlaşmaq lazımdır. O dəyişikliklərə qəbul edilmək lazımdır. Ay dəyişikliyi gəldi, biz bunu eləmirik, biz bunu əvvəlcədən danışmamışdıq, cümlələrə artıq biz demirik, qarşı tərəf artıq bunu eşitmir, çünki bu IT layihəsidir, böyüyən bir bazardır. Ona görə biz dəyişiklikləri eşidirik və öz işimizi də
həmin o layihəni də elə aparmalıyıq ki, o dəyişikliklə öz əksini orada yetərincə tapa bilsin də. Hətta o dəyişikliklərlə belə bizim nəticəmizdə layihənin müddəti uzanmamalıdır. Burada bir de komandadan söz açmak istəyirəm. Çünkü biz fokuslandıq layihənin özünə. Komanda daxilində biz işi necə qurmalıyıq? İlk öncə Agile Coach'lar, yenə təkrar edirəm, burada artıq management anlayışı yoxdur. Biz developerlərin üstündən duran bir əmr verici şəxslər, menedjerlər deyilir. Bizim işimizin məsuliyyəti, bizim işimizin uğurlu olması, filankəs uğurlu bir layihə aparıcısıdır deməsi üçün onun işi komandadan keçir. Komandanı uğurlu saxlaya bilirsə, onu komandanı uğurlu, motivated saxlaya bilirsə, onun layihənin uğurlu verməsi də bunun bərabərdir yəni. Bunun üçün komanda daxilində Agile özünü necə göstərir, ondan biraz danışım. Komanda daxilində dediğim kimi menedjer anlayışı yoxdur, coach var və Agile'ın bir neçə metodları var. Agile özü bir anlayışdır, lakin onun altında müəyyən bir metodları var və o metodlardan bir ikisini deyəcəm, amma dərinliklərinə girə bilməyəcəm. Kanban var, Scrum var, çox geniş yayılmış. Extreme Programming var. Yəni, bunlar haqqında informasiya aldıqdan sonra sən baxırsan ki, bu metodlardan hansını mən tətbiq edeyim növbəti layihədə. Bir dənə əsas məsələni qeyd edeyim ki, bir layihədə özünü uğurlu göstərmiş metod o demək deyil ki, sənin növbəti layihədə də özünü o uğurlu göstərəcək. Tailoring eləmək çox vacibdir. Yəni uyğunlaşdırmaq olar. Acaba buna imkan verir. Eyni zamanda olar ki, siz bir neçə metoddan istifadə edirsiniz. İki və yaxud üç metodu bir layihəyə tətbiq eləmək olar. Buna da hibridləşmə deyilir. Ümumiyyətlə, çox anlayış var biz layihə tətbiq edəndə. Komanda daxilində də sual gələ bilər ki, əgər management yoxdursa, menedjer idarə etmə yoxdursa, kimsə onların başının üstündə durmursa, biz onları kim idarə edir? Komandanı heç kəs idarə edə bilmir. Bizim komandalarımız, agile komandaları self-organized olur. Yəni, özü artıq onlar başa düşürlər, agile mindset onlarda oturduğuna görə, onlar artıq özlərini idarə edirlər, özləri qərar verirlər. Bizdə hətta sprintlərin vaxtını, ona nə qədər zaman gedəcək, hansı sprint daxilində olan mövzuları da, bütün necə deyərlər, bu desəm şərtləri də icraçı proqramistlər, komandanın özü qoyur. Bizdə agile layihələrində ən əsas rol development team'in özüdür. Ona görə development team self-organized olur və özünü idarə edir. Qısa olaraq belə məlumat verdim, amma çox danışmaq istəyərdim. Mən də qoyulan zamana görə istəyərdim bir suallarına əsasında artıq davam edək. Aslında bu o kadar geniş mövzudur ki, bununla da bir saatlerle her siz danıştıkça istedim ki sözünüzü kesen bir sual verim, sözünüzü kesen bir sual verim. Ama böyle alın vurdu. İsteyerim bu daha böyle uzun bir vaxt çerçevesinde bu mövzunu biz müzakirə eləyək. Daha doğrusu sizin session şeklinde biz alaq. Elinizde mən istəyirəm sualları verim size. Hansı ki bizim izleyiciler Facebook'da komentlerde veriblər. Bir nəfər Gül Teyibova soruşur ki, subtaskları VBS diaqramlara bölürlər deyə belə bir sual soruşur. Subtaskları VBS-dən bölmürük.
Zaptask ümumiyyətlə anlayışı Agile'dan biraz uzaqdır, ama onun oxşarı var. Ona göre adını Zaptask diyeceğim, çünkü dərinliyə girsən o çok zaman alacak. Bizim tasklarımızın sub-taskları da necə ki tasklarımız bayağı sözü gedən product backlog'da prioritet üzrə sıralanır. Bizim sub-tasklarımız da prioritet üzrə sıralanır. Ve Agile'da en başlıca şartlardan biridir ki, bir layihə üzərində bir komanda yalnız bir layihə üzərində işləyirlər. Mən bilirəm ki, bizim ölkədə bu biraz belə deyil. Yani Bir komanda her deyil. proje bir komanda bir neçə layihəni mütləq aparır. Yani ixtisaslaşma bizdə biraz Ama artdı. mesela alacak ki, ideal formanı götürsək, həmin o subtasklar da prioritet alınır. O prioritet daxilində necə ki biz sprintlərə yanaşırıq, bayaqdan dediyim hissə, tez-tez görüşmələri edirik, özü görüşmələri üstün tutur, face-to-face görüşmələri, lakin təəssüf edək ki, qaydada görə bu mümkün deyil. Amma o görüşləri tez-tez tutmaqla və görüşlərdə development team coach-la, development team müdiriyyətlə yox, əksinə biznes tərəfi, tələbkar tərəfindən tez-tez görüşməlidir və o görüşlərin tezliyini ona başa salmalıdır. Mənim təcrübəmdə olub ki, Dilara xanım, biz hər gün görüşürük niyə görə? Artıq yəni bezirlər. Ona görə layihəni işləyərkən çalışmaq lazımdır ki, necə ki sən əvvəlcə öz mindset-də özünü oturtdun, sonra komanda və onu oturtdun, sonra başladın tool-lardan istifadə etməyə, bunu işletməyə yavaş yavaş training şəklində də olmasa artıq müştərinin işləyiş yerində o mindset-i onlara hər dəfə çatdırmaq lazımdır ki, mən bu metodla gedirəm. Əgər uğurlu olmasını istəyirsənsə, əsas odur ki, işlək, artıq bir ki, işlək produkt verəndən sonra razılaşırlar. Ona görə subtaskları da biz tasklara necə yanaşma tətbiq edirdiksə, eyni yanaşmanı da bura tətbiq etsək, o task vaxtında tamamlanacaq. Aha, təşəkkür edirik. Ümid edirəm, Gül xanım bu sualına cavab tapa bildi. Və növbəti bir sualı oxumaq istəyirəm. Zavur Məmmədlidən gəlir. Zavur bəy soruşur, deməli yazıb ki, Agile layihələrdə yerli bazar üçün layihənin məbləğini hansı meyarlarla hesablayırsınız? Ki, qarşı tərəflər buna razı qalsın və ya aydın görə bilsin ki, bu məbləğ haralardan formalaşır. Aydın məsələdir ki, adətən istəklərdə tam gəlmir ya da tam analiz olunmur. Mən belə başa düşdüm ki, layihə üçün meyarları soruşur. Yəni, məbləğin hesablanmasındakı meyarları soruşur ki, bu meyarları necə hesablayırsınız? Ki, layihənin meyarının hesablanması üçün müəyyən bir key pointlar var ki, Zaur bəy də peki onlardan xəbərdardır. Əsas odur ki, biz bilməliyik ki, bizim bu layihənin işləməsinə nə qədər resurs lazımdır. Resurs deyərkən çox şey nəzərdə tutulur. Bu istər insan resursları, istər avadanlıq, istər zaman. Bunların hamısını müəyyən bir çərçivəyə aldıqda bu əsasən layihələrin qiymətləndirilməsi ən çox yəni heç bir tulla, heç bir belə bir xüsusi qayda ilə yox, ən çox da təcrübədən qaynaqlanır. Yəni ki, ehtimal edirsən ki, bu tip layihə ki mənim filan qədər müddətimi alacaq. Və ehtimaldan başqa danışmaq lazımdır. Ümumiyyətlə, layihənin dəyərinin çıxarılması tək başa gəlməsi bir şeydir. Nə bu liderin öhdəsinə düşən bir şeydir, nə şirkət müdürün. İcraçılarla danışmaq lazımdır. İcraçılığın hər bir üzvünə, hər bir fərdi üzvünə, ən kiçik specialist bilə onun dinilik və sənə deyir ki, mən bunu 2 həftə eləyərəm ki, sən artıq bilirsən onun xasiyyətini. Əgər o 2 həftə deyib sənə 4 həftə verdi, sən üstünə bir 4 həftə özü sığortalı bilirsin. Yəni ki, bu cür spesifik bir kalkulyasiyası yoxdur. O təcrübəyə əsasən. Ona görə də əgər düzgün
bir layihə değerlendirmesi etmək üçün her bir komanda üzvünün bir təcrübə yaşamaq məcburiyyətindeyik. Her bir komanda üzvünü tanımaq, ona yani ki bu en azı layihə müddəti üçündür. Layihə müddətindən sonra her bir komanda üzvünün bu layihədən gözləntisi, o neçəyə başa gəlir ve bu avadanlıq, plan, yani ki baxırsan ofis xərcləri bunlar hamısı hesab kitabı verəndən sonra sənin layihənin dəyəri çıxır və bir də ki o layihənin dəyəri ilk öncə ondan başqa bir bazar kiçik bazar araşdırması lazımdır ki ümumiyyətlə bu tip layihələr, bu həcmli layihələr bazarda hansı məbləğ civarında satışa çıxarılır. Sən də yəni ki ona uyğun bir dəyər verirsən. Bir tane de sual var. Bir hanım soruşur ki, developerların agile manifestini bilmek mütləq iş təcrübəsi mütləqdir, yoxsa nəzəri olaraq agile haqda məlumatlı olması kifayətdir? Agile haqqında təcrübəsi olması, Agile təcrübəsi olması üçün Agile heç olmasa bir dəfə tətbiq edilməlidir ki, bunun təcrübəsi olsun da təcrübə başqa cür olmur. Ona görə məlumatlı olması şərtdir. Məlumatlı olması da elə belə deyil. Agile ümumiyyətlə mənim bayaqdan danışdığım o 5-6 cümlə deyil. Daha dərin bir şeydir. Ona görə Agile Coach'un ilk növbədə vəzifəsi öz development'ini təlimləndirməkdir. Bu sözün həqiqi mənasında təlim deməkdir. Bu demək ki, o bir həftəsini ayırmalıdır. Hər gün saat 9-dan 6-ya kimi müəyyən proyektlərlə Agile və Agile metodları haqqında məlumat verməlidir. Bu necə, hansı dəyərlər şəklində, hansı metoda necə işləyir, bütün Agile'a nə qədər eventləri var, nə qədər görüşləri var, hər görüşdə hansı mövzulara toxunmaq olar, hansı mövzulara toxunmaq olmaz, hər görüş neçə saat çəkə bilər, orada kimlər iştirak edə bilər, kimlər yox, bu cür qaydaları var. Ona görə development team'in ilk öncə bunları bilməsi lazımdır. Ondan sonra işə başlamalıdır. Ümumiyyətlə, development team bizim ən əsas rolda olan team'in üzvləri olduğuna görə Agile mindset'i ən çox başa düşməsi gərəkən, yəni ki, şəxslər. Teşekkür ederim Dilara. Çok sağ olun ki bile detallı, aydın bir şekilde Agile Mindset hakkında izleyicileri malumatlandırdınız. Son olarak sizden bir neçe bir Agile Coach olarak bir neçe bir məsləhət deyərdik, bir məsləhət deyərdik ki, izleyicilerimiz indi baxırlar ve istəyirlər nelerse götürmeye, neler məsləhət görərdik. İlk önce o məsləhət demeyeyim de çünkü biraz böyük seslenir. Ümumiyyətlə öz təcrübəmə əsasən çalışıram ki dediğim kimi bayaqki sualın cevabı üzerinden ümumiyyətlə Agile başa düşmədən Agile üzrə yola çıxmamaq lazımdır. Çünki siz fail edəcəksiniz, demotivasiya olacaqsınız bu Agile qarşı. Bu da Agile çox böyük hörmətsizlik olar. Və adam istəməz ki, da ki, layihə uğurlu olsun, uğursuz olsun və sən de deyəsən ki, Agile yaratmadı. Ona görə birinci başa düşməyə çalışaq, onu özümüzə oturduraq. Bu çox zaman ala bilər. Bundan qorxmaq da lazım deyil, bu normaldır. Çünki biz həmişə gör neçə ildir işlədiyimiz bir metod vardı, indi tamamilə başqa bir metoda keçirik. Özümüz bir başa düşək, sonra komandanı təlimatlandıraq, onları bir oturduraq. Artıq biz hamılıqla bir ailə kimi olmaq lazımdır ümumiyyətlə tim daxilində. Timi elə saxlamaq lazımdır ki, onlar səni ailə olmağa çalışsınlar. Həmişə motivasiyalı saxlamaq lazımdır, könüllərini boş eləmək lazımdır. Ona görə birlikdə qərar verəndən sonra ki, həm ki biz razıyıq, biz hazırıq bu Agile ilə yola çıxmağa, ondan sonra artıq bu yola çıxsınlar. Agile ilə yola çıxmağa dəyər.
Çok rahatdır, çok bəsitdir. Əgər bir mindset oturandan sonra çok bəsitdir və layihələrin uğurlu olması üçün çok güzel bir rahatdır. Teşekkür ederim. Çok sağ ol. Sağ olun, çok sağ olun. Bizden bugün bir yerde olduz. Vaxtınızı ayırdınız. Çok hoş sohbet idi ve ben özüm de şahsen çok merakla dinledim sizi. Belki dostlar son olarak ben bir elanı vermek istiyorum. Announcement vermek istiyorum ki Instagram üzerinden fem.tkaz yazarak daxil olursunuz. Instagram'da biz bir challenge başlatmışıq. Challenge neden ibarətdir? 2020'ni hamımız bilirik. 2020 möhtəşəm bir necə deyərlər, uğursuzluqlarla gəlibdir bəzilərimiz üçün. Bəziləri hətta deyə bilər ki, mənim üçün çox yaxşı oldu. Mən filan işləri qazandım, elədim, filan uğurlarım oldu. Və 2020'də elədiyiniz nələri eləyibsiniz? Challenge'dı, did and didn't deyə bir challenge'dı. Elə isə Femtek Az'ın storiesinə baxın və öz dostlarınızla bu ötürərək challenge'ı siz də başlada bilərsiniz. Və mən artıq mən və mənim komandam artıq biz başlamışıq. Növbə sizdədir. Bu da davam eləyəcək ilin axırına qədər. Belə sağ olun izlədiyiniz üçün. Növbəti Fem Talk'larda görüşmək ümidilə. Hələlik dostlar. Sağ olun. Sağ olun.